Mürsel Tağıoğlu Bədirov 27 oktyabr 1931-ci ildə Dağıstanda anadan olmuşdur. 1951-ci ildə Azərbaycan Milli Konservatoriyasının vokal şöbəsinə daxil olub, tələbə vaxtı opera tamaşalarında epizodik rollarda oynamışdır. 1956-cı ildə təhsilini başa vuran Mürsel Bədirov opera və balet teatrında solist kimi fəaliyyətə başlamışdır. Mürsel Bədirov teatrda işlədiyi illərdə bir çox tamaşalarda fərqli obrazlar canlandırmışdır. O, xarici bəstəkarların tamaşalarında George Bizet'in Carmen'ində Es Camilo, Piotr Çaykovski'nin Yevgen Onegin'de Onegin, Sergei Rachmaninov'un Aleko'da Aleko rolunu ifa etmişdir. Bundan əlavə Mürsel Bədirov həmçinin Azərbaycanlı bəstəkarlarında yaradıcılığına müraciət etmişdir. O, Müslüm Maqamayevin Şah İsmail'da Qoca Ərəb, Cahangir Cahangirovun Azadda Xan və Həcir, Fikret Əmirovun Sevil operasında Ata Kişi, Ramiz Mustafayevin Vagifdə Eldar, Süleyman Ələsgərovun Bahadır və sonra Sultan rollarını ifa etmişdir. Opera müğənnisi olan Mürsel Bədirov 1972-ci ildə etibarən Konservatoriyanın vokal kabidasında çalışmışdır. Habilə 1992-ci ildə Profesor Elmi adına layık görülmüşdür. 29 iyun 1964-cü ildə Azərbaycan Sesləri Əməkdar Artisti Fəxri adı verilmişdir. 3 dekabr 2001-ci ildə isə Azərbaycan Respublikası Prezidentin fərdi təqaüdü verilmişdir. Mürsel Bədirov 2003-cü il fevral ayının 26-sında Bakı şəhərində vəfat etmişdir.